Bakı-Tiflis-Qars dəmir yolu xətti ilə daha intensiv yükdaşımalar həyata keçiriləcək. Bunu reporta müsahibəsində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Rövşən Rüstəmov bildirib. O bildirib ki, Bakı-Tiflis-Qars dəmir yolu bir ilə yaxın müddətdə işləməyib. Əvvəlki müştərilərimizi qısa müddətdə dəhlizə yenidən cəlb etmək asan deyil. Buna baxmayaraq, hər ay yükdaşımada artımı və intensivliyi müşahidə edirik. Gələn ildən dəmir yolu xəttində daha intensiv yükdaşımalar həyata keçiriləcək. Artıq Çindən göndərilən yüklərin Bakı-Tbilisi-Qarsına nəql edilməsinə dair razılıq əldə edilib. O, həmçinin Azərbaycan və Gürcüstan arasında yaradılan birgə müəssisədən də danışıb. Müəssisə yaxın zamanlarda fəaliyyətə başlayacaq və ilk gəlirini əldə edəcək. BTKI Railways Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin Marabda-Katsay hissəsinin infrastrukturunun istismarı və idarə edilməsini təmin etməklə yanaşı, Bakı-Tbilisi-Qarsla yük daşımalarının səmərəli təşkili və yeni yüklərin cəlbi istiqamətində fəaliyyət göstərəcək. Azərbaycan və Gürcüstanın bu müəssisə vasitəsilə birgə səyləri həm də regional nəqliyyat bağlantılarını, xüsusilə orta dəhlizin potensialını gücləndirməyə yönəldiləcək. Rövşən Rüstəmovun sözlərinə görə, Çin orta dəhliz vasitəsilə göndərdiyi yüklərinin həcmini artırmaq istəyir. Çindən göndərilən blok qatarlarının sayı bizim gözləntilərimizin üstündədir. Bu il dəhliz vasitəsilə 190 blok qatarı keçib. İlin sonuna qədər 250-dən çox blok qatarının göndərilməsi gözlənilir. Gələn ildən ayda 50 blok qatarının dəhlizlə göndərilməsi planlaşdırılır. Artıq Çinin şərqindən orta dəhliz vasitəsilə yüklərin göndərilməsinə başlanılıb. Xatırladaq ki, Bakı-Tbilisi-Qars dəmir yolu ilə yükdaşıma bu il mayın 20-sindən bərpa edilib. Həmin gün 20 konteynerdən ibarət ilk yük qatarı Abşeron Logistika Mərkəzindən Gürcüstan istiqamətində hərəkət edib. Bakı-Tbilisi-Qars dəmir yolunun tikintisinə 2008-ci ildə başlanılıb və dəmir yolu xətti 2017-ci il oktyabrın 30-undan istismara verilib. 2023-cü ilin mayın 16-sında onun Gürcüstan hissəsi təmir bərpa işləri ilə əlaqədar bağlanılıb. Bakı-Tbilisi-Qars dəmir yolunun Gürcüstan hissəsinin təmiri nəticəsində onunla yükdaşımaların həcminin ildə 5 milyon tona çatması, dəmir yolu xəttinin orta dəhlizin ən cəlbedici hissəsindən birinə çevrilməsi planlaşdırılır.